Salam. Mən illər qəsəm. Mənim dünyama xoş gəldin. Qəvən. Baxlava. Və mənim Instagram səhifəmi izləməyi unutmayın. Bütün fikirləriniz də mənim üçün önəmlidir. Rəy yazıb like qoymağı unutmayın dostlar. Rəylanı yola saldıq, indi uzanıb yatsaq, biz ucə birazdan dura bilməyəcəyik. Biz deyirik, arenda maşın götürək aeroporta qədər, car sharing, o daha ucuz başa gələcək. Amma biz 1 saat, saat yarım yatsaq, onda çox yuxulu olacaq və sürə bilməyəcəyik maşını. Həmişə Azərbaycandan gələndə, məsələ Türkiyədə gələndə, Azərbaycan pulu saxlayıram və indi Azərbaycan qədərdə mənim pulum olacaq. Nə bilmirəm, siz nə görəsiz, görməyəsiz, amma çox gözəl hava var çöldə. Qar, biz gələndə qar yağdı. Qar yoxdur. Taksi zakazvali? Rusiyadan adam gəlib. Блин, вообще-то для нормальных людей есть багаж. Молодой человек, давай ты подвинешь и не буду разговаривать. Дерам шала, кедри вятана, не исселирсиз. Августа там. Инанылмаз, да. Бикай гелер адам. Яна юху гелер. Вообще гелер, сен де бас, намамза яйна гелер. Если мы, допустим, да, будем жить в Азербайджане, то у нас шансов много, что мы можем попасть в фильмы всякие, вот эти, да. Потому что, так сказать, я не уверен. Без özümüz дирижерок нашего фильма. Kardeş, yaman butirbotlar edirsən ha. Görürsən ki, butirbotun sikreti nədir? Ağcəbədin National Food. Adamın ağzının suyu al. Elim sadə. Samolyot, Baku, Moskva. Здрасте, здрасте. Мен бұны Инстаграмдан жақ көрдім. Нәфес алам. Конечно, конечно. Normaldir. Tək. 3 nəfərdən artıq adam minməsin. Mexanik. X tag. Bir borcu olan mən. Bir danışanda görəcək kimdə? Azərbaycan. O borcu olan gözlər kimi. Samolyot Baku Moskva Romantik gördün? Romantik. Oy, pala, şahla! Ağ, sən gördüm, balacanı, balacanı gəzirdin, qaçırdın sənə, vuy! Qaxta qaçırdın, niyə dağlarda, dağların başında? Dağların qoynunda bir pəri gördüm. A dağlar, qoca dağlar. Ay, ata arada parkovka eləmsən, kör olun. Stop, davayte, rep. Zəmir, možno şəhətə satsam fırtınmır. Rusiyada Moskvadan başqa şəhər var ki. Da. A popropo s masalinskim akcentom. Просто. Талышский, типа? Ну, чё, да попробуй, просто, может, зайдёт. Как вариант, просто. Это взорвём. О, да, Азербайджан, Москва, там больше шеер больше. Да. Скажите. Да, это круто, это круто. Я такая, типа... Когда, понимаешь, они бьются постоянно. Это было так смачно. Я такая, типа, вы слышали? Логически думаю, то, что я здесь талыш, блядь, совсем дашь сам. Тогда я такой персонаж. Я сам. А нет, зачем, почему, с чего? А с чего я должен откуда-то талыш акцент иногда? Aman ay gönlüsün versin. Sil kadar alım. Saf dedin ha. Tele. Eşk oduna düştüm mü? Kavur aydı görmekler düşün. Aziz tamuşatçılar, Moskva'dan beri itirmiştik biz onu. Ve nihayet biz onu taptık. Gence'de, Gence'den geldi. Buyur. Yandırdım gerdim hikâbı. Abi gidelim. Sağ ol, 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 sağ ol,
Ayman, ayman. Kamranı çağır. Aydın. Soyu ağalar kanımızı içti, üşüyüp donduk aman. Brrrr. Kevene kesin çıkmak üçünse 5 bilet almalıyam. Oh. Sponsorsuz bilet çatındı, aileme taraftaram. Geri dönmeyi desteği üçünse nazire minnettaram. Çok düşünme, gel bir gelara. Rus kızları tırmat kenara. Azerbaycan'a gedirem, zarafat edirem. Düş seni gözleyirem, Kevin oynamana. Bizim kasetler tapmışız, diskler. Bizim cavan omuz, onu göstermem. Onu göstermem. Çelik baş gününüzü, çelik bavul. Ya neyinir sen yolları, brava brava. Lato, blin. Və ən əsası dostlar, bu vlogda siz. Kiçik toy. Eldar Elvin kiçik toy. Abriza kinədə gələcək. Hay, oynayaq mı puldan? Pul puldan pipet. Pul var. Утро. Вставай. Первыми лучами солнца вставай. Да, убрайся отсюда. Вот Эльдар. У вас öz dilimizdə. Azərbaycan dilində. Bütün ailədə olan demək ki, hamı balaca boyda, tam mənim kimi hündür deyillər. Əsas ürəkdir. Hə. Əsas ürəkdir. Bu rozetka bu. Mənim lazımdır, mən başa çatmıram. Есть куда стремиться, брат. Да, вообще. Да, надо гәлләр белә диләр, Ya bu günləri. Bu günlər zəratkasız. Dilər sənin istəyirəm xətrivi. Düzüm qoşum burda sənə sətrivi. Düzüm qoşum burda sənə sətrivi. Vura vura Rexona'dan dəyişdirsən ətrivi. Bombadır oğlan sənin qadanalım. Qızışdı meydan sənin qadanalım. Jean-Claude Van Damme'ın təhqir olunmuş forması. Burada şey, divanda bir kat olur. Sen atıl o çok yakışı. Tanımışam ben o vaxt atmışam. Ölmüşam, ölmüşam. Yaxın durma da, bak burada bak, buram buram iyici pasal. Axundo. Bəli. Axundo. Ayo, teleportum var otur. Ne yapıyorsun? Uşaqlar, praktika! Bu zarafat çıxmaq lazımdır, ora qədər. Nilə abi, niyə durmaq? Miniatür olar vaxt çatmır axı. И смотри, что мы придумали. У нас длинная миниатюра. Пусть все будут сидеть. Хотите, сделаем так, что все будут сидеть. Просто я двоих троих подниму. И вот, перевести к этому то, что... Не нужно это связано. Зачем? У нас концовка и так. Да, да, концовка зачем? Мы же и так нормально обсудили. Просто практика, get ты. Да. Можно сальтуху? Можно сделать сальтуху? Да. Ахрен чели? Сальтуху? Ах, кабеной намахар. Да, да. Нет, я не сделаю здесь. Сай шей саван. А был сайган дина, да, рахматина. Ты сформ, что ли? Давай. Короче, смотри. Пожалуйста, я там полный рулял. Надо кузу, мам, кедай. Микрофон шаря, хазда микрофон. Ойвалар, канымзы ичти, ушуб, дондук ама. Брррр. Səni biz çıxmaq üçünsə 5 bilet almalıyam. Sponsorsuz həyət çətindi, ailəmə tərəfdaram. Geri dönmək üçünsə hazirə minnətdaram. Çox düşünmə, gəl bir qərara, Rus qızlar fırrat kənara. Azərbaycana gedirəm, zarafat edirəm, Kevini gözləyirəm, Kevini oynamağa. Həzrət Abbas, mən qoru ya rəbbim. Azərbaycan Bir əzgi, ayırışın, bax belədir, Boyunda mı? Elə bir dənə twerk. Master twerk edəyim. Kafası, rast. Давайте, работай. Звукарь у нас есть? Звукарь? Нету? Официально нет, но... У нас один адам ванна. Ты свои слова, Эльвин Бэй. Ер бидай, я не знаю, звукарь. Аллах ғыл версин бұлара. Маға да чоқлы пұл. Әзіз тамашықшылар. Әзіз тамашықшылар. Әзіз тамашықшылар. Әзіз тамашықшылар.
Qaqa, postiz after konserti bir sürü. Nə zvuk var, nə hələ heç nəyim yoxdur. Sizi o Rusiyadan buraxan tamojniya nə deyim mən? Qardin diriyəcəyik. Bəli. Başın xarabdır, biz onsuz da bota pendiriyirik. Bəzi yerlərdə... Tarix dərsləri Kevin arası. Nə görə bəzi bölgələrimizdə bibiyə və yaxud xalaya və yaxud əmi yoldaşına mama deyirlər. Nə görə? Bu əsələ çox maraqlıdır. Mənə çox maraqlıdır. Ki, nə görə mama da? Çünki ən çox da Gürcüstana və yaxud digər ölkələrə yaxın olan teritoriyalar var. O tərəfdə yaşayan əhali Türk milləti başqa millətlərlə evlənirdi, gürcülərlə. Və belə deyim, o bir dənə söz var, İraqaraq deyirlər, filan kəsin südü xarafdır, filan kəsin qanı xarafdır. Qan atadan gəlir, süd anadan gəlir. Uşağın qanı Türk qanıdır, ancaq kişinin yoldaşı başqa millət olanda, deməli, ya öz bacısından xahiş edirdi, ya da başqa qohumlarından xahiş edirdi ki, onun uşağına süd versin, başa düşürsən. Və onun süd anası olurdu. Və süd anasına mama deyirdi. Başa düşürsən, uşağın qanı da Türk qanı olsun, südü də Türk südü olsun deyə mama deyirdilər. Yəni bu əsas çox... Əl-çalaq, əl-çalaq, sağ ol, sağ ol, müəllim, müəllim. Nə bilirsən? Olacaq. Nə bilirsən? Cavaşın, şto əziz də rızqabı? Bəlkə kimsə tək qızdır. Tək qızın... Yezinə sahib olur. Nə tər dedin? Cavaşın əmi. Nə tər dedin? Tosporet. To derman istoyit. Dermaksin də yəni. Taka taka ta. To gəti məsələn şunu da bu məsələn istoyit. Rakka takka. Efrika. Bu bax smotre. Tes. A mo bitni tak. Ya. Rakka xoş. Loqa qoyacam. Amma mən Да. Угара. Мен истедим очень острая еда. Нурик те сели очень острая еда. Бу günləri belə обратно связываем. Deyiləm. Məndə bir sənə tema. Sən Düzünü desəm dostlar, indi gələn kadrları məhz özümüz üçün saxlamışam gələcəkdə. Baxıb, xatirə kimi bir Elvinlə kamerandan ötürü. Haradasa sizə yəqin ki, yorucu gələ bilər, ona görə fırlaya bilərsiniz. Amma bizi yaxından tanımaq istəyirsinizsə, onu da izləməyə dəyər. Və bu arada like qoyub fırlaya yazmağı unutmayın. Nurlan bəy, yəni siz yəni bu iki gündə, bu iki gündə sizin hissləriniz... Nə qədər söz? Mən yerimə... Kimin üzünə o boyutə söz deyəsəydi, gedib özünü 14-cü mərtəbədən bir mıxca vurub asardı özünü. Mən söysələrdir, döysələrdir, hamısı qardaşımdır. Sən döyməmişsin. Mən döyməmişsiniz, yəni. Hamı qardaşımdır, hamısının qardaşını alın. Yaxşı da pisəyiz. Dayı az danışdı, yaxşı çox danışdı, dayı başa düşdü dək. Hə, deməli Eldar bəy. Sizin hissləriniz. Uşaqlar, qatıqlayın dana götürün, dana qatıqlayın. Məqsədi o Eldar bəy. Bu iki gündə biz daha da yaxınlaşdıq. Belə deyim, biz hamımız bir-birimizi daha yaxından tanıdıq, bir-birimizin daha... Gəncədə düzdür, Eldar, Elvin, mən bir yerdə qalmışdıq. Orada həqiqətən, orada həqiqətən özümüzü danıdıq, ha, belə. Yəni bunun xarakteri mən bilmirəm, mən bunun xarakteri var. Eldarın xarakteri var, həqiqətən var. Univoz nəyə xarakter lideri? Sən elə bir... İnfuzoriya tufil qazadı, xarakteri niyə olmamalıdır? Yox, mən bilmirəm. Nəyə istəyirəm, kuşaqlar, çox sağ olun, çünki... Məni qəbul edin də komanda həqiqətən. Mən həqiqətən çox istəyərim. Belə baxaq ki, Hüseyin, biz indi biz Rusiyada olasan burada bizim yəni adımız Şakpurelarada da bizi belə deyək nümayəndəmiz oldu. Bəli. Bəli. Nejni momentindir belə. Gəl belə deyək də. Mən zarafatsız. Bax Eldar, Elvin mən. Üçümüz biz Gəncədə qaldıq. Orada bir-birimiz haqqında nə öyrəndik? Mən o çox vacibdir həqiqətən. Ən axırda da mən deyim. Sən Elvin başlasın. Heç nə. Qorxaqsız. Yadımın çox qanında zəhləni gedir adamdan. Həqiqətən, adamın zəhləsi gedir də yəni. Bu vaxta ki, imam edir, olur. Amma o sonra gedirsən, evə belə evə oturursan, evdə oturursan, vloglara baxırsan, o kimi vloglara. Boşluq hiss edirsən. Belə baxın, hə. Və baxırsan, Pomişka, Eldar Moskvada idi, bizim vlogları montirot eləyirdi, sonra qoyurdu YouTube-a. Помнишь, что, блин, парни, я вас люблю. Помнишь? Это же фигня. Я тебе таким и знался. Мен сен эле танырдым, да? Я сен сен сенде тезе бир şey мен яны Utan Kamran zəhər tuluğudur. Kamran sözü sənə üzvə deyər, məsələn, sənə söyər, eləyər. 10 dəqiqədən sonra sənə elə bir söz gəlib deyər, sən yəni ki,
Heç də məsəl ki, bu 10 dəqiqə. Hamısı da səmimi. Eldar tusovşikdir. Tusovşik nə mənada? Ne tusovşik daha? Posidelki doma daha çox şəkildə. Daha, daha nə tək posidelki, nə tək, znaysh, belə. Belə сумасшедшие хәрәкәтләр юк ди. У него все организовано. Все организовано. У него да, у него все вот организовано. Нет такого. Он всегда задвиж, но я это мера. То есть человек, адам эмоция багылы дейл. Яны эмоция... Даже рационально düşünür. Да. Туалеты кассетеры чекилләр. Аслында, яны тарафтан, яны ачылмадыныз. Наоборот... Aslında ya, mənim orada bir dənə fikrim olmadı ki, yəni mən niyə buradayım ya? Bəzi şeyləri daha da yaxşı bildik bir-birimizdə. Nə minutu vot, bircə dəqiqəlik əsəbləşə bilərdim, sonra başa düşürdüm ki, niyə əsəbləşməyib? Dur, qurudu, naoborot. Dəşirdim ki, yəni bunun bir mənası var, bir yaxşı bir mənası var. Ona görə, yəni mənim bir dəfə orada fikrim olmadı ki, ayda, mən niyə buradayım? Üç il idi mən Gəncəyə getmirdim və həqiqətən çox istəyirdim ki, mənim dost dediyim, qardaş dediyim və ailəmə deyəndə ki, məsəl üçün, bu uşaqlarla ailəm əminliklə rahat olurlar ki, yəni başıma pis bir şey gəlməz, belə pis çıxmasın, pis yola düşmərəm və dəstəyim var, arxa dayağım var. Buna görə həqiqətən mən çox sağ olun deyirəm ki, varsınız və çox istəyirəm sizi ailəmlə tanış edeyim və mənə görə ev ərazisi müqəddəsdir. Elvin gəlməmişdən qabaq, birinci Elvin gəldi. Mamaya deyirəm ki, mama. Bəs Elvin biraz utancaq uşaqdır. Bizdə mama da məni kimi prima liniyayla adamdır və sözü üzə deyən, açıq sözlü. Dedim, mama Elvin biraz utancaqdır, yəni nəsə olsa çox üstünə getmədi, hə? Biraz vaxt keçdikcə açılışacaq. Mama dedi ki, gözüm üstə. Elvin gəldi, Elvini qarşıladı. Getdim çünməyə, gəldə görəm Elvin mamaya mahnı oxuyur. Özürüm ki, bıraxıb. Öyle demişəm ki, indi qalacaq. Misal üçün, 3 gün, 5 gün, bəlkə 1 həftə sonra yavaş-yavaş oxumağa başlayacaq. Gelin, çıxın, gəlin, gördüm, Elvin mamaya videolarını göstərir. Axala, burada belə çəkdiyiz, ha? Elə bir küşü aydan döyürük də, başa düşdürük. Doğuma gəlir, də hə, adamı. Bəli, bəli. Bu, həqiqətən, mənim üçün çox xoşdur ki, mənim dost, qardaş dediyim insan, dost ailədən kənar döyül mənim üçün. Yəni, əgər mən bir sənə ürəkdən dost deyirəmsə, o mənim ailəmin bir hissəsidir də. Eldar da həmçinin, mama da, bacılar da, hamısı deyir ki, yəni biz Eldar da Elvində çox istəyirik, yaxından yəni siz ikinizi tanıyırlar. Dünən də, misal üçün, günən söhbət edəndə deyir ki, bəs Elvinlə Eldarı deyir, elə çox istəyirəm ki, mən. Eldar həqiqətən, misal üçün, Elvinlə mənə dağa çıxanda bir dənə deyib, bellədmi, Elvin, gör dağa çıxar, böyle edir, gör. Aaa, qaçdıq, hay, huy, qaçdıq dağın başına da. Eldar həqiqətən hər şeyi, belə deyim, məntiqi cəhətdən düşünür, bir yol cızır və ancaq o yolla gedir. Elvin hiss elədim ki, biraz məni kimi, nəyisə bir yol tutur və o yolu bir moment buraxıb öz istədiyini eləyə bilər. Eldarla nəsə iş qurmaq daha rahat olar, nəinki Elvinlə. Mənləndim, sadəcə iş qurmaq. Həqiqətən, məndə o yoxdur, yəni lider, həqiqətən, bax, sarafas. Yəni, qoqa, bir fəl kartof var, gedək sataq. Yoxdur ki, bir liderlik kimi belə bir şey, daha yəni kaçıda lidera. Məndə bu suitsına personalitetlə murubnu. Başa düşürəm ki, məndə yəni məndə əsas odur ki, biraz egoistik bir şey var, başa düşürsən? Yəni mən hekimədim olsa, mən hekimədim. Və belə bir şey var. Həqiqətən çox xoş günlər idi. Yəni bu gün də düşünəndə sadəcə o haqqda da bizim gəzməklərimiz, eləməyimiz hamısı o qədər isti hisslərdi ki, həqiqətən. Yəni ölməmişdən qabaq yəqin düşünəcəyim şeylərdən biri odur. Yəni elə olur ki, ailəvi sən başqa yerə gedə bilmirsən də. Başa düşürsən? Yəni dağa dırmaşmaq. Yəni belə bir şey yoxdur. Gəncəni tanıdım. Belə samostoyatelnost появилась какая-то. Я Азербайджанда özüm heç yerə başqa bir şəhərə getmirdim mən. Qardaşsan sən, burnumun o iki deşiyi var, burnum üçüncü deşiyi asılsın, oradan köçülsün. Onlar səni mənim qarşıma çatmazdır, o videomantajdır. O photoshopdur, onlar özlərindir səni. O videomantajdır, uğraş dizaynerdir. Daş düşəkdir bunu dizayn edəyə düzəltdiyimi yerlə. Öpüm səni. Onlar, sən bilirsən ki, bilərsən. Mən bilirəm. Masanın aşağı ayaqlı, iki devlət, bir millətdir. Elə, pas özü oturacaq. Oy, oğul. Başınız. Çay dəşgahı qurmaq olar, ey qəlyanda. Qurban çayından bu tərəfdən. Bizdə qəbirlərin üstə olsun 5 mərtəbə adlar, elə bilirlər ki, hansısa şadlıq saraya çıxırsan, ona çaqqıcaraq üstünə.
ən axmaq yerdə bizdə qarasanlıqdır. Bizdə də ən kulturlu söyüş bilsən nədir? Dədənin 5 mərtəbə qarabəndir. Deməli, afisən gəldi, afisən gəldi, şunu da qoydu, belə Nurika verdi. Afisən keçdi stolun belə başına. Nurika görmə. Afisən belə baxırdı, nə? Belə baxır, yəqin nəsə qoyacaq ya. Bu Nurik'te görmüş ki bu. Nurik'te gözüm ne? Ne? Kevul vermeyeceğim. Sonra Kevul vermeyeceğim. Bütün dilini yiyesi bilir, özüm başlayacağım. Yo, ofisant gelip başımın üstünde böyle durdu. Cina, abi gözde de 5 dakika. Bu maske ofisantlar ki paniyatkan olsunlar. Hiç olmazsa bir yarım saatten sonra gel. Kardeş başımın üstünde durur. Şotu götürüm, hep pul hala ki vermemişik de. Gözdürük ki zehirlerini yakınızı dikemizi ye. Kardeş gelip pulu götürə bilərəm. Baxdım belə kamranla da qulluq xoşuma gəlmədi. Baxdı ki, qulluqdan biz kamranla elə şey fikir verənik. Yaxşı afsanda 200-300 rubl çayı qurbandı. Daş 5 manat, 10 manat qurbandı. Kamranı qayıtdım verərdim. Qardaş da qazısa baxır fikir vermədi kamranı da baxır. Yox. Afsanda çayı vermədi. Belə tirres qalır. Ervin deyil, insan ölümündən bir saat davam gözəl olur. Sən niyə belə görəsən? Ey, elə zarafatlar edinmə. Şər deməsən, xeyir gəlməz, yadımda saxla. Nurik'in qapısı bugün bağlıdır, mənim ürəyim kəmrandan dağlıdır. Şəhla xanım deyən qaqam qaxlıdır. Şəhla xanım deyən qaqam qaxlıdır. Qurban olum Azərbaycan torpağının qadasını alım. Axırında qışdadır. Bədahətə rəvayət deyərim şəxsən. Bədahətən. Bədahətən nədir? Bədahətən zərinləs seçilərdir. Araq da. Solda vardı bizdə bugün araq da. Dəftər olar, kitab olar, baraq da. Dəftər olar, kitab olar, baraq da. Şəhlanın da vardı böyük gözləri. Və Şəhlanın da vardı böyük sözləri. Kəmranın da hikmətlidir sözləri. Kəmranın da hikmətlidir sözləri. Hüseyin sən nə oturub susursan? Hüseyin sən nə oturub susursan? Yiyib içib ay molla kusursan? Yiyib içib ay molla kusursan? Sənin söylədiyin bir qramlıq qəzəldir. Sənin söylədiyin bir qramlıq qəzəldir. Şəhla xanım yaman babat gözəldir. Şəhla yaman babat gözəldir. Kamran bizdə həmişə brat ürəkdir. Kamran həmişə brat bizdə ürəkdir. Eldar bizə dağ kimidir, dirəkdir. Eldar bizə dağ kimidir, dirəkdir. Hüseyni mən çəkəcəydim adların. Hüseyni mən çəkəcəydim adların. Sən 5 adı var, deyil mi? Hüseyni mən çəkəcəydim dadların. Bakıda biz gördük dönərin dadların. Bakıda biz gördük dönərin dadların. Səhv tutursan. Eldar cümleyi kapsın diye. Diyeyim ya kırıktı. Diyeyim mi? Bırakın da sözlere bak dırıktı. Daşka sendeki vlogu gözlüğe gözlüğe. Uca biz yeni vlogu çekelim. Dur daydı kurtar bir daş gelsen. Gel şu bir şey gidin oyun kod geldi. Elinden iyi yaydan olan vlog geldi. Fazla da bize köpeğe edeceği bizim komandamızda olacak. Yakin ki sen öyle bir hayatta paz dostum var ki senden o zarafat eliyor. Hara nağrıyor. Hadi. Aa, bütün forumda. Bütün forumda her günü elemeyen zarafatı yok idi orada. Azamlar ürekte. Avzabede avdan böğür böğür edi. Yani ki ben Eldar'a karşımın hürmetim avdama da var. Sırıyla evet. Musiqi nazırı. Qalım uşaqlar. Qanımızı içdi, üşüyüb donduq aman. Demək biz çıxmaq üçünsə 5 bilet almalıyam. Sponsorsuz bilet çətindir ailəmə tərəfdaram. Geri dönmək dəstək üçünsə hazirə günətdaram. Çox düşünmə, gəl bir qərara, Rus qızları fırlat kənara. Azərbaycana gedirəm, zarafa dedirəm, geç səni gözləyirəm, qövə oynamağa. Böründə ki nə verər də? Kim olacaq böründə? Bu mənası nədir? Bu, baxmağa, bu ellərdir. Özümüzə doğdur. Bizim Azərbaycan dilində olan kontentimiz. Bu paxlava. Bu Elvindir. Başqa millətdir. Paxlava şov. Rus dilində paxlava şov. Bu üç. Və bu iki paxlavanın birləşməsi nəticəsində onların məhəbbətinin sevgi meyvəsi olan bu üçüncü paxlava da mənim. Mən də bunu da yumruğum.
Yox. Sən yox idin əvvəl. Bəs mən? Əvvəl, əvvəl ilk oruçumuz başlamışdı. Yəni mən bir yerdə ondan sonra bu yaranır. Yox, əvvəldən var idi. Paxlavadan sonra qoz qoymaq lazım. Buralar, mən bildiyiniz kimi reklamçıyam. Moskvada MGU TU Universitetində reklamçılıq oxuram. Ancaq mən belə möhkəm kampaniya görməmişəm. Gördüyünüz kimi dönər ayran 1.50-dir. 3 dənə dönər ayran eləyir 4 manat 50 qəpik. Ancaq kampaniya ilə götürsəz 50 qəpik artıq verib 5 manat ala bilərsiniz. Çünki siz qulaqsınız. Gen Pragona. Ayaş vurdu, vurdu. Qaf yaxşı, bəsiniz də. Azər. Anadır arzulara. Hər zaman Qarabağ. Danışıb bir dodağı çar zaman Qarabağ. Sonra polisə gəldi, nə deyirsən, nə yapayım? Yo, gəlir belə. Nəsə dedin, neyiniz? Məlim, biz konveyn, hə? Konveyn zat kümdə? Qaqa, nə fikir vermişəm? Hamımız matroşku yoxşuyuq. Eldar adamı. Azərbaycanda gedirəm, gedirəm, səni gözləyirəm. İşdiyom, loading, loading. Şortikini qızı kəsərəm. Azərbaycanda gedirəm. Pevənə gəlmişik hamımız. O botda yol. Görüşmüşük, zəncləşmişik, gəlmişik, yoruşmuşuq, repetisiya zad eləmişik, bir yerdə oturub gülmüşük, xəstələnmişik. Xəstələnmişik, həmişə, yəni bir çörək, oturub stolda bir çörək yemişik. Yəni o demək deyil ki, biz dostuq. Özünüzü yaxın hiss eləmiyim. Bu bir QVN-dir. Biz görüşdük, nə bəyim, oynadıq, bir yerdə çörək zad stolda yedik, sor. Sən Yekaterinburqa gedirsən, siz cəhənnə olub Moskvaya gedirsən, siz özünüzü daha görmürəm. Yəni, burada bağlanır söhbət. Yalan söz özünə nə? Близких не играйте, özünüzü yaxın hiss eləyin. То, что вот с вами я такой, я ни с кем не тогда. Ну, то есть, не настолько комфортно с вами. Это говорит о том, насколько я вам доверяю, насколько я комфортно с вами себя чувствую. Düşünmə gəl bir qərərə, Rus qızlar fırlat çanara, Azərbaycana gedirəm, zarafat edirəm, düş səni gözləyirəm, kevən oynamaq. Davacı pevli qırmızı alın. 2, 3. Ну шо, поехали, ребят? Поехали рвать и метать. Ташказаннан сонра бурда görüştük. 3 aydan. Allah gözləməzdim ki mən mükəlləf görərəm. Amma yox, səni gözlərdim. Sən olmasan da ki. Düzə sənə xoşma gəlir. Hamı bir-birinə uğurlar. Azərbaycanda həmişə bilmir. Qaq gələrsən. Normalla bratı qaq. Çox bəkə sən də qaq. Ha, çəkirsən. Ha. Yo, üç dənə kamera. Yo, sağ olun. Bu kamera daha səviyyəlidir. Qardaş, bu kamera. Ha. Qurtarım açıp su kimi tutuş. Bax, bu kamera sevinç atsan. Dostlaşdıq. Biz təbii komandada oynayırıq. Uşaqlar sağ olun. Nə yaxşı ki, kursu işdə oynayırıq. Ziyadə qəyin istəyirəm. Bizim. İngilis sahne muğamı değil bu? Oy lan. Ne desem lan? Sağ ol lan. Ne Bak, adın döner xanam. Adın döner xanam. 1 2 1 2 3 1 1 1 1 1 1 2 3. Axşamınız xeyir olsun. 1 2 3. Əla. Bir səsini qaldır da biraz. 1 1 1 1 1 2 1 2 3 1 1 1. Siz gəlin mən indi 1 1. Yox, ehtiyac yoxdur. Mən də 1 1 komandalarını çəkəcəm. Baxaq görək kim burdadır, kim yox. 7 gözəl. Burdadır. Digər komandanın vaxtını alır. Siz onu da nəzərə alın. Sıralamanı hamı bilir. Bəli. Mən necə indi siyahını səsləndirdim, eləcə də olur sıralama. Demək belə, komandalar qala bilər burada və yaxud digər komandalar gedib məşq eləyə bilərlər. Kim istəyirsə qalsın, qaldığı... Azərbaycanda gedirəm, zar olsun. Uy, bir... Həqiqətən bu çox bir, gözəl bir, necə deyim, opetdir mənim üçün. Kömək edirik başqa komanda, həm burada bir-birini kömək edirik. Oo, oman evinin müdafiəsində çoxu bir səhər. Bayrağa başlayın.
Evet, belə tuturam, mənə işləyirsiniz, hə? Bura, bunun səsi biraz daha olar, bundan sənə bir balaca. Yaxşıdır belə, söyləyəm. Müzik başlama alıyor, oyun Çok düşünme gel bir karara Rus kızlar fırlat kenara Azerbaycan'a geleceğim tarafa Deliren küsleri gözleyen telefonu İşora. Gəl mən səni süpürsə bura. Götürmürəm çünki sən bizə səhnə qovasan. Aha, çox sağ ol. Belə bir belə 5 6 bir şey. Azərbaycanda belə bir şey fikir vermişəm ki, ofisiantlar yəni yazmırlar. Yazmırlar. Amma bizdə amma beyində həqiqətən. Bizdə sabahdır da ona görə bizdə ali təhsil alırlar bu ofisiantlar. Universitet qurtarmayan ofisiant yoxdur. Bu boy ofisiantın iki dənə qırmızı kitabı var. Zarafatsız qoymurlar. Ofisiantda mən özüm ofisiant işləmişəm. Bəli, bəli, bəli. Və orada yəni yazmırlar, icazə vermirlər də baxın. O taki dela. Smotrite internetni vlog Azərbaycanı Baku. Sən yaşır bir qızı bir oğlu da vardı. Hey bu sevgidən. İyi gördüm. Ha, hadi. Bakuzum burada sitince. What the fucking Amish? Fazla. Gen Yem progon. Yakko. Kamran patladır uşaqlar. Sağ olun, gəlibsiz. Şəhət gəlibsiz. Pul yazar da yazırlar burada. Pul yazdıraq da ya. İri gözləri, yandır ayaqla. İri gözləri, çox, çox. Gəl, gəl, gəl. Gəl bir qərara, Rus qızları fırlat kənara Azərbaycana gedirəm zarafat edirəm Düş səni gözləyirəm, gələk oynamağa Biz xəcəlim, seriozə, paxlava çəkəyim Ətə naş padarıq, смотрите, как... Ay, padaş kəmram Nəyə ilə xətəl səyəsə, dəyəlim səkəyəm Görün, kim gəldi, dəstəkləməyə Small wife Yalla, illərdən sonra Aha Sən axtarıram dələdə Salam əziz tamaşaçılar, qovuşdular, salam, Sponsorsuz bilet çətindir, ailəmə tərəfdaram. Geri dönmək dəstək üçünsə, nazirə minnətdaram. Çox düşünmən, gəl bir qərara, Rus qızları fırlat kənara. Azərbaycana gedirəm, zarafat edirəm, diş səni gözləyirəm, köpəyin oynamağa. Bam. Don. Çünki mən belə düşünürəm. Eyvah. Aynı zəfər zəncə üçün. İndi patlamaçı. Nifiqa sənə poddərkə. Çıxdıq zalı partlatdıq. Super də salıbdılar da, da tifoq. Qaqa. Pasi Buna drala, buna drala. Yox, yenə kömək eləmir. Ömür boyu diyetada oturmaqda bezmişəm. Amma şirniyyatı çox sevirəm. Birinci paxlava. Yes! Yeah.
Bir sözü deyim, küçədə elə bilərlə anlaşılırdı, siz burada paplava qışqırırsınız. Keçir kənara. Çox sağ olun, hocam, təşəkkür edin. Bir kubut olsaydı sizə verirlər. Rəşad bəy, o sizdən asılıdır, necə deyərlər. Okey, sonda evə Rəşad bəy demişkən, Rəşad əzizim, Azərbaycan Köməl Ligası rəhbərinə söz vermək istəyirəm. Buyur, çox sağ olun. Hamı bu qədərlərindən çox şadır, ümumiyyətlə, yeni mövsüm, yeni simalar, çox şadır ki, bu qədər gözəl komandalar var. Çox sağ olun sizlərə də. Mənim fikrimcə, bugünkü qərar hamının ürəyincə oldu. Amma ümumiyyətlə, Ну, какие ощущения? Ощущения шикарные, блин. Я тоже поведу блога, влога Эльдара, да. Блог. Блин, ребят, цветы, торт, все, да, хорошие вар, все. Гагаш, бежим в лог ахра чатты. Gagaş bizim vlog axıra çatdı. Gagaş bizim vlog axıra çatdı. Bu inanmış yox TV-nin festivalda. Navarino yox görəcəksən kanalda. İnşallah görüşərik biz finalda. İnşallah görüşərik biz finalda. YouTube-da bax bizim vlog babatdı. YouTube-da bax bizim vlog babatdı. Gagaş bizim vlog axıra çatdı. Gagaş bizim vlog axıra çatdı. И не забывайте подписываться, да, можно без ритма. Барабанщик. И не забывайте подписываться на мой телеграм-канал «Мечта двигатель прогресса».